Glaukoma nədir? Diaqnozu necə qoyulur? Erkən aşkarlanması nə üçün vacibdir? Müalicəsi necə aparılır? HB Güvən Klinikasının oftalmoloqu Dr. Gülxanım Məmmədova danışacaq. Yüz dibinə baxanda görmə sinirində heç bir problem yoxdursa, biz bu xəstəyə glaukoma diaqnozu qoya bilmərik. Mütləq göz sinirində dəyişiklik olmalıdır, bir də görmə sahəsində. Yəni bu üç faktor bir-birindən əlaqəli olmalıdır. Hoş gördük sizi. Ən vacib olandan danışırıq. Ən vacib olansa səhhətimizdir. Yaxın əyləşin. Biz başladıq. Biz İGE Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə verilişimizə başlayırıq. Bugünkü qonağımız isə HP Güvən Klinikasının oftalmoloqu Gülxanım Məmmədovadır. Hoş gəlmişsiniz. Mövzumuz isə glaukomadır. Mövzumuz çox vacib orqanlarımızdan biridir. Gözdür. Əslində canımız harda ağrıyırsa doktor ən vacib orqanımız ora sayılır həmin dövr üçün, amma göz doğrudan da çox önəmli orqanımızdır. Ümumiyyətlə glaukoma nədir? Bu haqda qısa bir giriş verək, sonra mövzumuza geniş başlayaq. Glaukoma gözün xroniki xəstəliyidir. Bu xəstəlik zamanı görmə sinirinin proqressivləşən zədələnməsi baş verir. Bu xəstəlik üçün əsas faktor göz daxili təzyiqin qalxmasıdır. Bu xəstəlik bütün yaş kateqoriyalarında rast gəlinə bilər. Forma bir neçə forması vardır. Anadan gəlmə forması var, açıq bucaqlı forması var və qapalı bucaqlı glaukoma forması var. Anadan gəlmə glaukoma əsasən yeni doğmuş uşaqlarda təsadüf oluna bilər. 3 yaşına qədər uşaqlarda təsadüf oluna bilər. Bir də 3 yaşından 15 yaşına qədər uşaqlarda təsadüf oluna bilər. Anadan gəlmə glaukoma yeni doğmuş uşaqlarda demək olar ki, uşaq yaşlı glaukomaların 40%-ni təşkil edir. Yəni 40% hallarda bu yeni doğmuşlarda təsadüf olunur. Bunun səbəbi bətin daxili inkişaf dövründə gözün düzgün formalaşmamasıdır. Glaukomanın əsas səbəbi gözün daxilində olan mayenin düzgün axının olmamasıdır. Hər hansı bir yolunda, yəni həmin axının yolunda bir problem olur, bir maniyə olur və o maniyə nəticəsində göz daxili təzyiq tədricən qalxır və onun qalxması nəticəsində görmə siniri zədələnir. Uşaqlarda da, yəni glaukoması olan uşaqlarda da bətin daxili inkişaf dövründə göz düzgün formalaşmır və göz daxili mayenin axınında maniyə olur. Bu uşaqlar dünyaya gələndə elə ilk növbədə xəstəxanada onlara glaukoma diaqnozu qoymaq olur. Çünki həmin uşaqların gözü normal uşaqların gözünə müqayisədə daha böyük ölçüdə olur və göz qişaları incə olduğu üçün onların gözün ağlı qişası daha çox mavi rəngdə olur. Çünki göz böyük ölçüdə olur. Çox hallarda valideynlər gözünün rənginin də uşağın dəyişdiyindən şübhələnirlər və həkimə müraciət edirlər. Bunun da səbəbi yenə də göz daxili mayenin miqdarının artması ilə əlaqədar olaraq buynuz qişada çatların əmələ gəlməsi və buynuz qişanın ödəmləşməsi ilə əlaqədar olaraq, yəni buynuz qışada suyun yığılması ilə əlaqədar olaraq buynuz qışa öz rəngini dəyişir. Uşaqlarda əsasən glaukomanın müalicəsi cərrahi yolladır. Yəni bunu uşaq oftalmoloqu cərrahi yolla müalicə edir. O zaman belə çıxır ki, uşaq körpəykən elə doğuşdan dərhal sonra qoyulursa diaqnoz, o zaman müdaxilə cərrahi oluna bilir. Nə qədər tez qoyularsa, o qədər şans, yəni görmənin itirilməmə şansı o qədər yüksəkdir. Körpə dünyaya gəldiyindən sonra hansı dövrdən artıq biz ona cərrahi müdaxilə edə bilərik? Hətta ən tezdə 2 ayına belə cərrahi müdaxilə keçirtmək mümkündür. Və yəni yenə də deyirəm, bu halda uşağın görməsini saxlamaq mümkün olur. Qalan hallarda isə əsasən 3 yaşına qədər də glaukoma təsadüf olunur, amma daha az hallarda. Bunu görür, bir də juvenil glaukoma, bu yeni yetmələrdə, 15 yaşına qədər rast gəldiyimiz glaukomadır. Ona görə də, yəni bu glaukoma biraz hiləgər xəstəlikdir. Yəni bu özünü xüsusi bir əlamətlə biruzə vermir. Yəni xəstə əslində gəlsə göz müayinəsində hətta 100% belə oxuya bilir. Amma görmə sahəsində, yəni görmə sahəsi çox vacibdir insanın görməsində, çox vacibdir. Ona görə də görmə sahəsində daralma baş verir, amma xəstə onu hiss eləmir. Yəni müayinə zamanı xüsusi müayinələri var glaukomanın. Yəni biz görmə sahəsini müayinə ediriksə, bu zaman görmə sahəsinin daraldığını görürük. Yəni uşaqlardan danışırıqsa, uşaqlar göz müayinəsində olanda təsadüfən
gözlü müayinədə görmə siniri rənginin dəyişdiyi, orada dərinləşmənin artdığını aşkarlayıb glaukoma diaqnozunu qoymaq olar. Glaukoma əsasən uşaqlarda genetik bir xarakteri yoxdur. Yəni uşaq, yenə də dedim, bətin daxili inkişaf dövründə göz düzgün inkişaf etmir. Lakin açıq bucaqlı glaukomanın genetik meyilliyi çox yüksəkdir. Yəni valideynlərdə, nənədə, babada glaukoma varsa, insana keçmə ehtimalı yüksəkdir. Ona görə də nəslində glaukoma olan insanlar 35 yaşından sonra göz daxili təzyiqlərini heç olmaz ildə bir dəfə ölçdürməlidirlər. Bundan əlavə çox hallarda açıq bucaqlı glaukoma təsadüfən aşkarlanır. Yenə də deyirəm, xəstənin bir şikayəti olmur. Göz dibi müayinəsi zamanı görünür ki, görmə sinirinin artıq müəyyən bir hissəsi zədələnmişdir. Əlbəttə ki, o zədələnən hissəni bərpa etmək mümkün deyildir. Çünki sinir məhv olursa geri qayıtmır, onun funksiyasını bərpa edə bilmir. Lakin hansı mərhələdə aşkar olunursa, yəni həmin mərhələdə saxlamaq vacibdir ki, insan get-gedə görməsini itirilməsin. Çünki glaukoma xəstəliyi əlillik verən xəstəliklərin yəni önündə gəlir. Xəstə görməsini tamamilə itirə bilər, yəni sıfıra belə düşə bilər xəstənin görməsi. Ona görə də hansı mərhələdə aşkarlanırsa, həmin mərhələdə də müalicəsi başlanılmalıdır. Əslində hiləgər xəstəliyi çox olduğunu söylədiniz, çünki hər hansı bir xüsusi əlamətlərlə gəlməyə də bilər, xüsusilə gözümüzdə xüsusi şikayətlər olmur. Göz daxili təzyiq deyiliksə bunun adına, hər hansı baş ağrıları ilə qismən müşahidə oluna bilərmi? Məsələn, miqrendə bəzən nəyə əsaslandırmaq istəyirəm? Miqren xəstələri üçün çox vaxt həm də glaukomanda göstərirlər. Şərt olaraq ki, bir də glaukoma yoxlanılsın, ola bilər ki, xəstəlik var, özünü bu şəkildə bir üzə verir. Var mı? Bəli. Bəzən olur ki, əsasən miqren xəstəsi olan insanlarda glaukoma rast gəlmə tezliyi daha çoxdur. Yəni, onlar bir-birinə əlaqəlidirlər. Bir də ki, bu glaukoma ola bilər xəstəyi bir neçə ildir xəstədə var, amma özünü biz ona glaukoma tutması deyirlikdə, tutmayla bir üzə verməyib. Yəni, sadəcə olaraq təzyiqin bir qədər yüksəlməsi ilə gedib, amma bir vaxt elə olur ki, təzyiq o qədər çox yüksəlir ki, artıq göz həmin təzyiqə dözə bilmir və o vaxt ağrı olur. Yəni, xəstə çox güclü ağrı ilə müraciət edir, onda aşkarlanır ki, bu xəstə artıq neçə ilidir glaukoma var, amma bugün ağrı ilə, güclü ağrı verdiyi üçün xəstə həkimə müraciət etməli olub. Bir də bəzi hallarda olur ki, indi bizdən dedik glaukoma təzyiqin yüksəlməsi ilə gedən bir xəstəlikdir. Bəzi hallarda olur ki, amma təzyiq normal olur, amma göz dibinə baxanda yenə də görməsinin zədələnməsini görürük. Bu da onunla əlaqədardır ki, göz daxili təzyiqin normal olmasına baxmayaraq, həmin göz üçün o təzyiq yenə də artıqdır. Yəni, ola bilər ki, günün hansı hissələrində o yüksəlir, onu biz davamlı müayinə edə bilmirik. Yəni, bu cür normal təzyiqli glaukoma deyirik biz buna. Bu cür vəziyyətlərdə də mütləq müalicə olunmalıdır ki, görmənin itirilməsi baş verməsin. Ümumiyyətlə, glaukomaya dediniz ki, erkən vaxtda hətta ana bətnində belə artıq proses başlayır. Amma tutalım ki, bu dövr ərzində olmayıb və 35 yaşından sonra bildirdiyiniz kimi glaukomanın ehtimalları var, ilkin əlamətləri hətta var. Bu zaman xəstə hansı ilkin əlamətə görə geçsin həkiminə, diaqnostikası nə formada təşkil olunur və bir də əgər getməli deyilsə, ilkin əlamət yoxdursa, bu zaman 35 yaşından sonra xəstələrimizə tövsiyə edirikmi ki, mütəmadi bu müayinələr olunsun? Əgər, yenə də təkrar edirəm, irsdə glaukoma varsa 35 yaşından sonra mütləq göz daxili təzyiq hər heç olmaz ildə bir dəfə ölçülməlidir. Bəli. Əgər belə bir problem yoxdursa, yəni irsdə glaukoma yoxdursa, 40 yaşından sonra ildə bir dəfə göz daxili təzyiq ölçülməlidir. Göz müayinəsi də ildə bir dəfə aparmalı, çünki qeyd elədiyim kimi ola bilər göz daxili təzyiq normal olsun, amma yenə də bu təzyiq həmin orqanizmin siniri üçün artıq olsun və sinir zədələnsin. Görmə, biz göz daxili təzyiqin yüksəkliyinə görə tək diaqnoz qoya bilmərik. Əlbəttə, burada görmə sahəsinin də əhəmiyyəti çox böyükdür. Bu xüsusi müayinə perimetri sahəsini biraz biz tamaşaçımız üçün açaq. Yəni, deyirsiniz ki, görür normal, amma görmə sahəsində problem var. Nədir görmə sahəsi odur ki, məsəl üçün, biz qarşımızdakı əşyaya baxırıq. Mən, məsəl üçün, qarşımdakı əşyaya baxam, eyni vaxtda sizi də görürəm. Yəni, ətrafımda olan belə bir əşyaları görürəm. Görmə sahəsi glaukoma zamanı həmin sahədə daralma baş verir. Yəni, müəyyən hissələrdə o, yəni, birdən-birə kəskin daralma olmur. Hissə-hissə olur. Müəyyən bir nöqtələrdən başlayaraq getdikcə, sinir zədələndikcə, həmin nöqtələr, qara nöqtələr bir-birindən birləşdikcə
artır ve sonunda glaukoman sonunda xəstələr ancaq boru formalı görmə qalır onlarda. Çox qısa bir saat, yenə də deyirəm, elə xəstə olur ki, glaukoması illərdir var və 100% görür. Amma düz gözünün qarşısındakını görür, kənarı görə bilmir. Yəni bu da xəstənin orientasiyası üçün çox çətin olur. Ümumiyyətlə, xarici amillərin təsiri mümkündürmü? Yoxsa glaukoma siz dediyiniz kimi genetik və yaxud da ki, daxili digər faktorlarla əlaqəlidir? Glaukomaya xarici ətraf mühit amillərin elə böyük təsiri olmaz. Glaukomaya təsir olur dərman vasitələri. Hansı dərman vasitələri ki, elə xroniki xəstəliklər var ki, onları xəstə hər gün dərman qəbul etməlidir onlar üçün. Bunlar əsasən steroidlərdir. Bu steroidlər qəbul etdikdə, illərlə qəbul etdikdə göz daxili təzyiq qalxa bilir. Yəni, bundan əlaqəsi ola bilər. Müxtəlif səbəblər var. Yəni, gözdə iltihabı ola bilər, yəni çapıqlaşma ola bilər, görmə bu qlakomaya səbəb ola bilər, travma ola bilər, qlakomaya səbəb ola bilər. Yəni, belə səbəblər ola bilər. Diagnostikası hansı, hansı diagnostik üsullar mövcuddur? Birinci göz dibinin müayinəsidir, görmə sinirinin. Birinci göz daxili təzyiqin ölçülməsidir. Aha. Göz daxili təzyiq ölçdükdən sonra, yenə də deyirəm, əgər göz daxili təzyiq ola bilər xəstədə, normalda 21 mm civə sütununda, amma olsun 25 mm civə sütununu təyin olunub. Amma göz dibinə baxanda, görmə sinirində heç bir problem yoxdursa, biz bu xəstəyə qlaukoma diaqnozu qoya bilmərik. Bəli. Mütləq göz dibində, sinirində dəyişiklik olmalıdır, bir də görmə sahəsində. Yəni, bu üç faktor bir-birindən əlaqəli olmalıdır. Hər üçü, əgər qlaukomaya doğru müsbət dinamika aşkarlanırsa hər üçündə, onda biz qlaukoma diaqnozunu qoyuruq. Qoya bilirik. Xəstənin ümumi, yəni artıq qlaukoma təşhis olundu, diaqnoz qoyuldu, xəstənin izləmə prosesi necə gedir? Yəni, xəstə o müddəti necə keçirir? Bu xəstəlik, bir daha qeyd edeyim ki, xroniki bir xəstəlik. Yəni, bu xəstəlik keçib getməz. Yəni, elə vaxt o xəstəyə dərman təyin edirsən, bir ay eləyir, deyir ki, yəqin sağaldım. Ona görə davamlı həkim müşahidəsində olmalıdır. Də ilk aşkarlanan vaxtı xəstəyə qlaukoma diaqnozu qoyuldu, müalicə başlanır. Bu damlalarla müalicədir. O, qlaukomanın dərəcəsindən, gözdaxı təzyiqin səviyyəsindən asılı olaraq bir damla ilə davam eləmək olar, iki damla ilə davam eləmək olar və bunu günün müxtəlif saatlarında xəstəyə istifadə etməyi tövsiyə edirik. Çünki gözdaxili təzyiqi salan dərmanlar əsasən 12 saat, ən çoxu da 24 saat təsir göstərir. Yəni, 12 saatdan sonra xəstə bu dərmanı istifadə etməsə, onun gözdaxili təzyiqi yenidən qalxır. Ona görə də xəstələr mütəmadi və qayda qanunla dərmanlarını istifadə etməlidir. Bəzən olur ki, xəstələr, məsələn, bir ay dərmanı istifadə edir, məsələn, həkimə getməyi planlaşdırır 2 gün, 3 gün sonra və dərmanı saxlayır. Dərman ya bitir saxlayır, ya sadəcə özü saxlayır ki, gedin yoxlanın, bəlkə bu dəfə təzyiq çıxmayacaq gözündə. Amma bu sərfdir, yəni bunu etmək olmaz. Çünki o saxladığı müddətdən sonra göz daxili təzyiq qalxır, sinir yenə də zədələməyə davam edir. Yəni, mütəmadi dərmanlarını qəbul etməlidir, heç olmaz 3 aydan bir dəfə perimetriya müayinəsində olmalıdır və ayda bir dəfə göz daxili təzyiq ölçülməlidir. Mütləq ayda. Amma həm də müalicəsində cərrahi üsul mövcuddur, yanılmıramız. Əgər cərrahi üsul mövcuddursa, o zaman necə biz buna xroniki davam eləyən, heç vaxt sağalmayan bir xəstəlik adı qoyuruq? Niyə? Siz nə vaxt cərrahiyyə, glaukomada cərrahiyyə axırıncı etapda edilir. Yəni, o vaxt ki, artıq dərmanlar təsir göstərmir. Nə qədər dərman xəstənin gözdaxili təzyiqini normaya salırsa, biz çalışırıq ki, dərmanla davam edir. Çünki cərrahi istər-istəməz travmadır göz üçün. Yəni, biz cərrahiyyədən qaçınmağa çalışırıq. Amma bəzən olur ki, 2-3 dərmandan xəstə gün ərzində istifadə edir, amma heç bir təsir göstərmir ona dərmanlar, gözdaxili təzyiqi emir. Bunda məcbur artıq cərrahi üsuldan da istifadə olunur. Cərrahi üsuldan sonrakı reabilitasiya dövründə də o dərmanlar mütəmadi, xüsusi dərmanlar mütəmadi yazılırmı, yoxsa yox? Çox hallarda dərman istifadə olunmur. Çünki cərrahi müdaxilə zamanı həmin maye aradan götürülür, gözdaxili maye normal sirkulyasiya eləməyə başlayır. Amma mütləq bu halda da gözdaxili təzyiq mütəmadi olaraq ölçülməlidir. Çünki bəzən qlaukoma cərrahiyyəsindən sonra da təzyiqin qalxmasını müşahidə edirik. Qlaukomaya ətraf mühitin təsirləri dediniz ki, minimaldır, demək olar ki, yoxdur. Yoxdur, amma yenə də yəni zərərli vərdişlər, siqaret hər yerdə adı çəkirdiyi kimi gözdaxili təzyiqin qalxmasına səbəb olur. Yəni, onun minimum istifadə edilməməlidir burada. Ümumiyyətlə, qlaukoma artıq reabilitasiya dövründədir, xəstə artıq müalicəsinə başlayıb, dediyiniz mütəmadi dərmanlarını qəbul edir.
Həyat tərzində hər hansı bir xüsusi dəyişiklik, siqaret xaricində, yəni idmanı ilə bağlı olsun, qidalanmada təbii ki, orada gözlə bağlı bir bağlılığı olmayacaq, amma müəyyən məsələlərdə də bir məsləhət tövsiyə verəcəyimiz bir şey var mı xəstəyə? Yəni, açıq havada vaxt keçirməyinə məsləhət eləyərik. Yəni də dərmanlarını vaxtı-vaxtında qəbul etməsini tövsiyə edərik. Kompüterdən, telefondan çox istifadə bunu əks təsir ola bilər mi? Əsasən başı aşağı əyib oturmaq, uzun müddət kitab oxumaq, yəni uzun müddət başı aşağı əyilmiş vəzi telefona baxmaq, bunlar elə bil ki, ümumiyyətlə, beyin qan dövranının pozulmasına səbəb olur. Gözdaxili təzyiqin də müəyyən qədər qalxmasına səbəb olur. Yəni, bunları işinlə əlaqədar əlbəttə ki, insanlar uzun müddət kitab da oxuya bilərlər, uzun müddət yəni yaxından bir kağıza da baxıb, oradan da informasiya ala bilərlər. O vaxt müəyyən müddətdən sonra başını qaldırmaq, müəyyən idman hərəkətləri eləmək ki, beyin qan dövranı yaxşı olsun və gözdaxili təzyiq artmasın. Yəni bunları etmək məsləhət edirəm. Qlakoma hansı dövrdə, hansı yaşda artıq belə deyək də nə cərrahi müdaxilə oluna bilməz, nə də ki, ümumiyyətlə dərman müalicəsinə heç söhbət gedə bilməz. Yəni hansı yaş dövrü xəstələri üçün artıq biz onu deyirik ki, onları incitmədən onlara yaş həddi qoymaq olmaz. Yəni hər yaşda müalicə olunar, amma ki artıq görmə sahəsi tamamilə daralıbsa. Yəni heç bir şans yoxdur. O hallarda cərrahi müdaxilə olunmur, amma görmə sahəsi tam daralmış xəstələrdə belə dərmanları davamlı istifadə edilməlidir. Niyə? Çünki göz daxili təzyiqin qalxması çox ciddi ağrılar verir. Görmə olmasa belə xəstə o ağrıya dözə bilmir. Onunla əlaqədar mütəmadi dərmanı istifadə etməlidir. Həmin hallarda yenə də əgər dərmanla təzyiq qalxmasa yenə də cərrahi müdaxilə olunmalıdır, amma görmə şansı artıq olmur həmin. Yəni görmə itirilibsə bərpa olunmur. Olunmur. Ümumiyyətlə göz daxili təzyiqin qlaukomanın ağrılarla müşahidə olunmasından danışdıq. Bir qədər əvvəl miqreni də buna gətirdik. Əsas ki, bir-birinə çox əlaqəlidirlər. Bu zaman ağrı kəsicilərdən istifadə tutalım. Miqren üçün nəzərdə tutulan və ya digər ağrılar üçün nəzərdə tutulan ağrı kəsicilərdən istifadə. Qlaukomanın qlaukomaya siz bayaq dərman müdaxiləsinin təsirini dediniz. Ola bilirmi əks təsir verə bilər? Yox, vermir. Mütəmadi istifadəsi də verir. Əks verməz. Yox, miqren üçün istifadə. Ağrı kəsicilər qlaukomaya əks təsir deyil, amma onun ağrısını da götürməz yəni arada. Yəni o ağrıları götürmür. Ağrıları xeyr, yüngülləşdirə bilər amma tamamilə götürməz. Çünki orada səbəb başqadır. O səbəb orada gözdaxili mayenin həddinə artıq çox olmasıdır. Gözümüz də yəni müəyyən bir həcmə malik olan orqandır da. Gözdaxili maye orada artıq olduqca o həcmi aşmış olur. Göz hər tərəfdən sümüklə əhatə olunub deyən təzyiq çoxalır burada. Gözün ətrafdakı toxumalar da təzyiqi artır və ağrı ona görə çox şiddətli olur. Çox dözülməz ağrı olur ümumiyyətlə. Doktor, bir də son olaraq bir məqama toxunmağımızı istərdim. Erkən, yəni körpə dünyaya gələndə bayaq bir qədər əvvəl söhbətimizin əvvəlində dedik ki, təşhis qoyula bilir. Anında uşaq dünyaya gələndə həkim ona o təşhisi qoyurmu? Və yaxud da ki, həkim də o təşhisdən yayınıbsa əgər, o zaman ana nə etməlidir? Axı, onda ilkin heç bir əlaməti yoxdur körpəsində. Əlamət yenə də uşaqlarda göz böyük olur. Yəni, ola bilməz ki, uşaqda qlaukom var və onda gözünün ölçüsü normal olsun. Çünki uşaqların gözünün elementləri incədir, o tez böyüyür. Yəni, bunu gözlə baxanda aşkarlamaq mümkündür. Hətta gözlə görəndə. Gözü iri olan uşaqlarda şübhə var. Yəni, şübhə var artıq. Maksimal qarşısının alınması üçün yəqin ki, təşhis olunur ilkin dediyiniz kimi uşaq dünyaya gələn anda həkimləriniz təşhisini qoyurlar. Analarımızın da ehtiyatlı olmağını buradan xüsusi tövsiyə edirik, çünki ilkin müayinələr çox önəmlidir. Nə yaxşı ki, əslində əks təsirlər, yəni xarici təsirlərin elə bir böyük rolu yoxdur, çünki adətən, amma bir məqam, stres təsir edə bilirmi, etmirmi? Yoxsa stres onun qlaukomanın əmələ gəlməsinə səbəb ola bilməz. Amma onun proqressivləşməsinə səbəb ola bilər. Çünki sinir sistemi ilə əlaqədardır. Stres də sinir sistemimizə təsir göstərir. Bəli, o proqressivləşdirə bilər. Reabilitasiya dövründə belə maksimal çalışmalıyıq ki, bəli, stresdən uzaq olaq. Mən təşəkkür edirəm sizə. Kifayət qədər ətraflı, geniş məlumat verdiyiniz üçün gözlərimiz çox vacibdir. Bütün dünyaya baxan əsas orqanımızdır. Gözlərimizi qoruyuruq, amma həm də unutmuruq ki, ən əsas nədir, ən vacib olan nədir, öncəliyimiz nədir, səhhətimiz Mən sizinlə gələn verişlərimizə qədər sağollaşıram, əziz tamaşaçılar. Və unutmuruq ki, həftənin birinci, üçüncü, dördüncü günləri səhər saat 9-da efirdə oluruq.